Bir daha salam müəllimlər, tələbələr və şagirdlər. Xoş gördük yenə sizləri. Üzrlü hesab edin, canlı yayın kəsildi, çünki internet kəsildi. İndi internet yenidən bərpa olunub, canlı yayına qaldığımız yerdən davam edirik. Deməli, biz Dövlət İmtahan Mərkəzinin test toplusundan olan natural və tam ədədlərə aid olan məsələlərə baxırdıq. Məsələ nömrə 45-də qalmışıq. İndi gəlin 45-dən başlayaq. Yenidən. Baxaq. Nömrə 45. Nömrə 45. Dim. N ədədini M kubu ədədinə böldükdə natamam qismətdə 2 qalıqda 31 alınarsa N-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Bir də deyirik. N ədədini N-i M kubuna bölürlər. Bölürük bunu M kubuna. Natamam qismətdə 2 qalıqda 31 alınarsa N-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. N-in ən kiçik qiymətinin rəqəmləri cəmini. Hə, indi N və M natural ədədlərdə o deyilir. N-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapmaq üçün əvvəl N minimumu tapmaq lazımdır. Əgər biz N minimumu tapa bilsək, onda onun rəqəmləri cəmini tapa biləcəyik. Baxın, buradan N-in nəyə bərabər olduğunu yazaq. N bərabərdir. Olacaq 2 vurulsun M kubu. Üstə gələk 31 olacaq. Bax belə. M bərabərdir. 2 vurulsun M-in kubu. Plus 31. İndi. Baxın. Qalıq həmişə böləndən kiçik olmalıdır. O şərti də biz yazsaq. Onda olacaq ki, M kubu. Belə çıxır. Həmişə böyük olmalıdır. 31-dən. M natural ədəddir. Natural ədədlər çoxluğunda lazımdır ki, elə M-lərdən danışaq ki, o M kubu böyükdə 31 şərtin ödəsi. O da aydındır ki, M mütləq böyükdür, bərabərdir, 4 olmalıdır. Çünki, məsələn, M 3 olsa, 3-ün kubu eləcə 27, 27-də 31-i aşmır, görürsünüz. Amma M 4-dən başlayacaq. Deməli, belə çıxır ki, M-in ən kiçik qiyməti, yəni M minimum, ən kiçik qiyməti M-in 4-dür. İndi əgər biz bu ifadədə aydın, məsələn ki, N-in kiçik olması üçün M mümkün qədər kiçik olmalı. M-in kiçik qiymətini tapdığı 4-dür. 4-ü yerinə qoysaq, N-in kiçik qiymətini tapa bilərik. Olacaq N minimum bərabərdir. 2 vurulsun 4-ün kubu, üstə gələk 31. 4-ün kubu eləyəcək 64. Vurulacaq 2-yə, olacaq 128, üstə gələk 31. Bu da bərabərdir 159. N-in ən kiçik qiymətini tapdıq. İndi N-in kiçik qiymətini tapdıq. İndi bunun rəqəmləri cəmindən söhbət gedir. Yazacaq 1, üstə gələk 5, üstə gələk 9. O da bərabər olacaq 15-ə. Deməli, N-in rəqəmləri cəmi 15-dir. Həll etdik. Növbəti suala keçid edirik. Bir dəqiqə. Növbəti məsələ siyahıda 46-dır. Bu ətraflı cavab, yazılı cavab tələb olan tapşırıqlara aiddir. Nömrə 46. Deyilir ki, 58 AB və 238 CD ədədlərini 4-ə böldükdə qalıqda 2 alınır. Gəlin, qısa şərti yazaq.
dördə böldükdə qalıqda 2 alınır. Artıq qalıq bərabərdir 2-yə. Aha. Deyir ki, A plus B A plus B bölünsün C üstə gələk D kəsrinin maksimum qiymətini tapmalı. Bu kəsrin maksimal qiymətini soruşur. Başlayaq. Necə tapa bilərik bu kəsrin maksimal olması? Biz indidən nə deyə bilərik? A, B, C, D rəqəmlərdir. Aydındır ki, bu kəsrin bizə maksimum olması lazımdırsa, biz çalışmalıyıq ki, bu kəsrin sürəti maksimum olsun, məxrəci isə minimum olsun. Onda kəsir böyüyəcək. Deməli, bu şərt üçün bizə lazımdır ki, A plus B olsun maksimum, C plus D isə olsun minimum. Növbəti addım. Əgər A plus B maksimum olmasını istəyiriksə, çalışmaq lazımdır ki, A və B ikisi də mümkün qədər böyük olsun. Və biz bunu eləyə bilərik. Necə? Baxın, burada bu iki rəqəmlər dərddir. Bu ikisində bir yerdə baxsanız, bu iki rəqəmlər dərddir. Onda A və B-nin maksimum olmasını istəyiriksə, biz çalışmalıyıq ki, belə deyək də, məsələn, bu iki rəqəmlərdə 90-dan 100-ün arasında olsun. Bu bir. İkincisi, burada deyilir ki, 4-ə böldükdə qalıqda 2 alınır. Əgər 4-ə bu tam bölünsəydi, bu ən böyük ola bilərdi 96 olsun. Baxın, ən böyük 96 ola bilərdi. Bax, bu 2 rəqəmə dədik ki, bu baxsaydı buna biz 96 olardı. Amma orada 4-ə böləndə qalıqda 2 qalır. Deməli, bu qalığı da üzərinə gəlsə, onda belə çıxır ki, bu halın ödənməsi üçün A 9 olmalıdır. B isə olmalıdır 8, üzərinə qalıq da gəldi. Yəni, olmalıdır burada, necə deyərlər, 98. Baxın burada. Digər tərəfdən, C plus D-nin minimum olmasını istəyirsə, əgər bunların hər ikisi 0 olsaydı, onda 4-ə tam bölünərdi. Amma deyirsə ki, qalıqda 2 qalacaq, o qalığı bunun üzərinə gəlmək lazımdır. Onda C plus D-nin minimum olması üçün C ola bilər 0, D olsun 2. Yəni, burada olsa 0-2, 4-ə böləndə qalıqda 2 alınacaq, həm də ki, minimum olacaq. Belə, onda A plus B bu hal üçün olacaq 17, bu hal üçün C plus D isə bərabər olacaq 2-yə. Bizə lazımdır bu kəsrin maksimum qiyməti. Deməli, A plus B-nin yerində burada 17 yazacaq, C plus D-nin yerində isə 2. Gəlin yazaq, olacaq A plus B bölünsün C plus D. Bunun maksimum qiyməti lazımdır. Bu da bərabər olacaq 17 bölünsün 2. Bu da bərabər olacaq 8 tam onda 5. 8 tam onda 5 olacaq. Deməli, bu kəsrin maksimum qiyməti 8 tam onda 5 olacaq. Həll etdik. Sonra davam edirik. Növbəti məsələ. Bir dəqiqə, deməli, siyahıya baxaq. Getirik artıq növbəti hissəyə, yəni əbob və əkoba. Məsələn, nömrə 19, 19 ya da 20, gəlin siz 20-lər deyək. Nömrə 20. Nömrə 20. Həmin yazaq. Nömrə 20. Deyir ki, 5-ə, 6-ya və 7-yə bölündükdə qalıqda 2 alınan ən kiçik natura ədədin rəqəmlərinin cəmini tapın, deyir. 5-ə, 6-ya, 7-yə bölündükdə. Gəlin yazaq. 5-ə, 6-ya və 7-yə böldükdə qalıqda 2 alınan. Qalıqda 2 alınan natura ədədin rəqəmlərinin cəmini tapın. Yəni, baxın.
ən kiçik natural elədin öz rəqəmləri cəmini soruşur. Belə bir şeydir. Təsəvvür eləyək ki, qalıqda 2 qalmır. Ümumiyyətlə, qalıq qalmır. 5-ə, 6-ya, 7-yə bölünən ən kiçik çox rəqəmlərdə necə tapacaq? Biz tapacaq 5, 6, 7-nin əkobun. Faktik olaraq 5-ə, 6-ya, 7-yə bölünə bilən ən kiçik çox rəqəmli ədəd 5, 6, 7-nin əkobudur. Yazacaq əkob 5, 6 və 7. Bu da bərabərdir. 5, 6, 7-nin əkobu. Bunlar qarşı sadə ədədlərinə hasil olacaq. Deməli, belə deyək də, 6 vur 7, 42. 42 vurulsun 5. Eləcə 210. Bax belə, 210 5-ə, 6-ya, 7-yə bölünə biləcək ən kiçik çox rəqəmli ədəddir. Doğrudan əgər 5-i də yüksəsəz, yəni sadə vurulara ayırıb da buna əmin ola bilərsiniz sözsüz. İndi 210 və qalığı da 2 qalmalıdır. Gəlin indi belə eləyək, qalığı da üzərinə gələk. 210 plus 2, o deyəcək 212. Deməli, axtarılan ədəd 212-dir. Tapdıq bu məsələni də. Deyir ki, onun rəqəmlərinin cəmini tapın. Bu rəqəmlərinin cəmini artıq tapa bilərik. 2 üstə gələk 1, üstə gələk 2. O da deyəcək 5. Deməli, axtarılan ədədin belə deyək də, rəqəmləri cəmi eləyəcək 5. Sonra, məsələ nömrə, növbəti sual 22-dir, 21 daha doğrusu, 21, 21 əll edək, ya 21-22 eyni tipdir, ona görə birini əll edəcəyik. Yəni yazaq nömrə 21. Deyilir, əkob. Əkob 120 144 bölünsün əbob 120 144 nisbəti nedir? Hesablayın. Biz bu kəsrdən tanışıq. İki natural ədədin əkobun bölüblər əbobuna. Görürsünüzmü? Biz demişdik ki, iki natural ədədin əkobunun əbobuna nisbəti həmin ədədlərin ortaq olmayan sadə vurğularının hasilidir. Biz ortaq olmayan sadə vurğuların hasilini göstərmişdik S ilə. Deməli, biz faktik olaraq S-ni tapmalıyıq. Yəni, bizə ehtiyac yoxdur ki, məsələn, əkobu hesabla, əbobu hesabla, sonra bölmə ehtiyac yoxdur. Sadəcə 120 və 144-ün ortaq olmayan sadə vurğuların hasilini tapsaq, elə bu kəsrin cavabını tapmış olacaq. Gəlin yazaq. 120 başlayırıq. Böldü 2-yə ya da 60 böldü 2-yə 30 2-yə 15 3-ə 5 5, 1 144 2-yə 72, 2, 36, 2, 18, 3, 6, 3, 2, 2, 1. Bax belə, indi ortaq olmayanları tapmaq üçün gəlin əvvəl ortaq olanları işarə edək. Baxın, 120 ortaq olan 2, bu 2 ortağı var, bu 2-nin. Ortağı var, bu 2-nin ortağı var, bu 3-ün ortağı var, bax belə, 5-in ortağı yoxdur və bu 3 və 2-nin də ortağı yoxdur. Onda bərabər olacaq. 5 vurulsun 3, vurulsun 2. Bu da bərabər olacaq 30-a. Deməli, bizim axtardığımız kəsir 30-a bərabərdir. Vurmadı təbii ki. Həll etdik. Oldu 30. Sonra növbəti sual. Deməli, məsələn, nömrə 25-dir.
Yani indi 25'e baxaq. Beş. İdmançıları əvvəlcə hər cərgədə 5 nəfər, sonra isə hər cərgədə 3 nəfər olmaqla sıraya düzdülər. İdmançıların sayı 80-dən çox 100-dən az olarsa, onların sayı neçədir? Deməli, idmançıları hər cərgədə 5 nəfər, sonra isə hər cərgədə 3 nəfər olmaqla sıraya düzdülər. Aha. Gəlin əvvəl qısa şərti yazaq. Burada yazıram hər cərgədə birinci 5 nəfər, 5 nəfər, sonra isə hər cərgədə 3 nəfər olmaqla sıraya düzüblər. İdmançıların sayı 80-dən çox 100-dən azdır. İdmançıların sayına biz əgər x desək, biz o x onsuz tapmalıyıq. Şərt qoyulur ki, x 80-dən böyük 100-dən kiçikdir. Onu belə bir iki qat bərabərsizlik şəklində yaza bilərik. 80-dən böyük 100-dən kiçikdir. Deyir, onların sayı neçədir? Adətən bu məsələdə abituriyentlər məsələni cavablara baxaraq həll edirlər. Bu olmaz əslində. Çünki düzdür, bəlkə də bu metodda ya səhv bir şey yoxdur. Sadəcə olmaz deyilən bir şey var. Yəni, niyə görə? Çünki testi həll edəndən sonra cavablarda lazım axtarmaq lazım. Düzdür, bəzi suallar istisnadır, bəzi suallarda artıq cavablara baxıb cavabı tapmaq lazımdır. Amma burada ona ehtiyac yoxdur. Biz burada cavablara baxmadan da onu özümüz həll edə bilərik. İndi baxın. Hər cərgədə 5 nəfər düzüblər. Cərgədə 5 nəfər. Sonra hər cərgədə 3 nəfər düzüblər. Və belə deyək də idmançılardan necədirlər artıq qalanı da olmayıb. Və ya elə olmayıb da ki, hansısa sırada idmançı çatışmamazlığı olsun. Deməli, belə çıxır ki, tamı tamına düz gəlir hər şey. Deməli, idmançıların sayı 5 və 3-ə tam bölünməlidir. Bunu artıq hiss eləyirik ya. Məsələn, idmançıların sayı tutaq ki, 30 nəfərdirsə, məsələn, 30-dursa, doğrudan da onu 5-5 düzsəz, 6 cərgə alacaqsınız. 3-3 düzsəz, 10 cərgə alacaqsınız. Və görürsünüz, idmançı da artıq qalmır, əskiklik də olmur. Deməli, alınan idmançıların sayı 5 və 3-ə tam bölünməlidir. Biz 5 və 3-ə tam bölünən ən kiçik ədədi tapa bilərik. Bu, onların əkobudur. Yaza bilərik, əkob 5 və 3. 5 və 3-ün əkobu olacaq 15. İndi maraqlısıdır ki, bizdə idmançıların sayı 15 ola bilməz. Çünki idmançıların sayı 80-dən 100-ün arasındadır. Deməli, belə çıxır ki, idmançıların sayı, yəni x, 15-in müəyyən bir natural mislidir. Bax, bu ədəd 15-ə bölünməli, 3-ə və 5-ə bölünməlidir. O da 15-in misilləridir ancaq. Və 15-in misillərinin içərisində elə ədəddir ki, o 80-dən 100-ün arasında olmalıdır. Onu tapa bilərik. Ondan ötürü gətirək burada x-in yerinə 15-in yazaq. Onda olacaq 80, kiçikdir 15n, kiçikdir 100. Bax belə. İndi hər tərəfi 15-ə bölsək, onda görə nə etmək olar? Belə yazaq. 80-i 15-ə böləndir, yəni belə deyil, yəni abituriyentlərimizə hər şahid olsun deyil, yəni o deməkdir ki, hər tərəfi 15-də 1-ə vururuq bərabərsinin bütün ədədləri. 80-i 15-ə böləndə 6 tam düşə bilməyəcək, 6-ı 15-ə vardır 90 edir. Deməli, bu 5 tam neçəsədir? Mən o maraqlı deyil, amma neçə oldu? 15-ə böləndə burada qaldı n, kiçikdir. 115-ə böləndə düşəcək 6 tam neçəsə. İndi ədəd oxu üzərində hadisəyə diqqət eləsəz, baxın, bu 0, 1, 2, 3, 4, bax, bu da oldu 5, bu da oldu 6. İndi 5 tam neçəsə burada da aradasa, 6 tam neçəsi arası burada da görürsünüz. 5 tam neçəsi, 6 tam neçəsi arası bak bu hissədir. Və orada en natural ədəddir dediyimiz kimi. Burada olan yeganə natural ədəd görürsünüz 6'dır. Deməli en mütləq 6 olmalıdır. Başqa variant yoxdur. En 6 olmalıdır mütləq.
Deməli, indi n-in yerinə əgər gətirib biz 6 yazsaq, onda x bərabər olacaq 15 vurulsun 6. Bu bərabər olacaq 90-a. Deməli, idmançıların sayı 90-dır. Faktiki olaraq onların sayı 80-dən 100-ün arasında olmalıydı və o 90-dır. Bax belə, bu da oldu 25. Sonra məsələ nömrə 27. 28 də eləyə bilərik. Siz gəl 28-ə həll edin. Eyni tipdir. Gəlin yazaq. Başqa 28. Deyilir. 123 oğlan və 82 qız idman yarışlarında tərkibləri eyni olan komandalarda iştirak edirlər. Hər komandada neçə oğlan var? Deməli, 123 oğlandı, 82 qızdı. 82 qız. Tərkibləri eyni olan komandalarda iştirak edirlər. Bu nə deməkdir? Bu deməkdir ki, məsələn, birinci komandada 5 qız, 4 oğlan varsa, ikinci komandada da 5 qız, 4 oğlandır. Üçüncü komandada da 5 qız, 4 oğlan. Yəni, tərkiblər eynidir. Deyir ki, axırda hər komandada neçə oğlan var? Gəlin, belə eləyək. X bizdə olsun hər komandada oğlanların sayı. X hər komandadakı oğlanların sayı. Hər komandadakı, belə də yazmaq olar, oğlanların sayı olsun. Y isə, burası həmindir, hər komandadakı qızların sayı olsun. Hər komandadakı qızların sayı da olsun Y. İndi 123 oğlan var. Hər komandada da x sayda oğlan var. İndi biz əgər 123-ü x-a bölsək, tapa bilərik komandaların sayını. Yəni biz bunu eləyəcəyik. 123-ü böləcəyik x-a. Hər komandaların sayını tapdıq. Sonra əgər 82 qız var, hər komanda y sayda qız var. Deməli 82-ni y-ə bölsək, bu da komandaların sayı olacaq. Deməli, bu ifadələr bir-birinə bərabər. Bu bir. İkincisi, həm 123 bölünsün x, həm də 82 bölünsün y var. Gəlin, o nisbətləri bir dənə n-dən göstərək. Fərqi yoxdur da birini göstərsə, bəs elədir. 123 bölünsün x. Bu da bərabərdir 82 bölünsün y. Belə yazıram. Bu komandaların sayıdır. Yəni, n natur ədəd olmalıdır burada. Aha. N natur ədəddirsə, deməli, 123 x-a bölünməlidir. Tam. 82-də y-ə bölünməlidir. Bu əsas şərtdir. İndi burada biz ixtisar eləyə bilərik. Məsələn, tutar ki, bunun ər iki tərəfin 41-də 1-ə vursa, onda burada qalacaq 2, burada qalacaq 3, alınacaq 2x bərabər olacaq 3y-ə. 2x bərabərdir 3y olacaq. İndi, baxın. Aydın məsələdir ki, bu şərti ödəyən x və y özü də natur ədəddir. Ən kiçik natur ədədlər biri x bərabərdir 3 olacaq. Y bərabərdir 2 olacaq. Siz deyə bilərsiniz ki, bəs məli, bəlkə heç x və y ən kiçik deyil. Bəlkə bunun, məsələn, burada 6 ilə 4 dövdür. Baxın, x-ə 6 versəz, y-ə 4 versəz, onda 12-12 bir-birinə bərabər olacaq. Aha, marağı ondan ibarətdir ki, burada söhbət gedir 3-ün misillərindən, bir də 2-nin misillərindən söhbət gedir. Yəni, necə deyərlər, bu tənliyin həlli həmçinin 3K-dır, həmçinin də 2K-da bu tənliyin həllidir. Amma burada bir məsələ var. Məsələ ondadır ki, 123 həmin ədədə bölünməlidir mütləq. 123-ün bölənləri 1, 3, 41 və 123-dür.
Bütün misilleri içerisinde hansı bölünür? Birinci, mesela X'dan söhbət gedirsə, X 3K'da 41 misli bölünəcək. 41, K 41 olsa, belə deyək də. Onda nə alınır? Alınır ki, məsələn, X 123, Y 82 olsa, hansı ki 41 mislindən söhbət eləsək də, onda belə çıxacaq ki, M bərabər olacaq 1-ə. Yəni, bu bir komandadan söhbət gedirsə, burada ümumiyyətlə söhbət hansı oyundan gedə bilər, necə deyərlər? Yəni, necə deyərlər, X 123, Y 82-ni təbii ki, burada ala bilməz. Ona görə də 3 və 2-nin misilləri arasında həm 123-ün misilləri olmalıdır, digər tərəfdən 123-ün və 82-nin bölənləri olmalıdır. 123-ün bölənləri 1, 3, 41 və 123-dür, burada isə 1, 2, 41 və 82-dir. Orada yeganə 2 və 3 təbii ki, ola bilər. X bərabər olacaq 3, Y bərabər olacaq 2-yə. X və X-i tapdıq, Y-i tapdıq. Bizdən oğlanların sayını soruşurduk. Deməli, oğlanların sayını soruşursa, bizə çıxır ki, cavab 3 olacaq. Belə. Həll etdik bunu da. Sonra davam edirik. Bir dəqiqə. Növbəti sual. Deməli. Tapdım. Məsələ nömrə 29. Növbəti sual 29-dan həll edəcək. Nömrə 29. Şərtə qulaq asaq. Biri o birinin 4/3-ünü təşkil edən 2 natural ədədin əbobu 27-dir. Bu ədədlərin cəmini deyib tapın. Deməli, 2 ədəddir. Birinci ədəd. Bu da olsun ikinci ədəd. Biri digərinin 4/3-ünü təşkil edir. Birinə deyirik x, digərinə deyəcək 4/3x. Deyir ki, onların əbobu 27-yə bərabərdir. Əbob x 4/3x bərabərdir 27-yə. Bu şərtdə bizə verilib. Deyir, bu ədədlərin cəmini tapın. Biz bunu tapa bilərik təbii ki. Necə? Bunun üçün gəlin belə eləyək. Bu ədədlərin rastki cəmindən söhbət gedirsə, əvvəl bunları cəmləyək ki, x-i tapandan sonra yerinə qoya bilək. Yaza bilərik, x üstə gəlinsin. 4-də 3x. Bu da bərabər olacaq 4-də 7x olacaq. 4-də 7x. Bax, belə. Deməli, biz x-i tapandan sonra burada yerinə qoyacaq. X-i necə tapaq bəs? Bunun üçün gəlin verək. Bax, görsünüz, x ortaq vuruqdur, baxın burada. Ona biz demişdik ki, xasiyyə görə əbobun qabağına çıxarmaq olar. Yadacaq, x vurusu əbob mötərizədə 1 nöqtə vergül 4-də 3 bərabərdir 27-yə. Əbob 1-lə 4-dür, bərabərdir 27-yə. Onu da belə eləyəcək. Gəlin, belə eləyək. Mən indi bu kəsirdən azad eləyəcəm. Niyə görə? Çünki hətta mən rasional kəsirlərin əbobu əkob haqqında danışanda orada dedik ki, heç formulları yadda saxlamaq ehtiyacı yoxdur. Əsas burada məxrəcdən azad olmalıdır. Ondan ötürü hər iki tərəfi 4-ə vuracaq. Baxın, indi hər iki tərəf 4-ə vurulanda o 4-ü vura bilərik bunun içərisinə birbaşa. Onda yazacaq x vurulsun əbob. Biri 4-ə vuranda olacaq 4. 4-3-ü 4-ə vuranda olacaq 3.
Bərabərdir. 27 vurulsun 4 eləyəcək 108. İndi 4-dən 3-ün əbobu qarşıqı sadələrdən olduğu üçün bunun əbobu 1-ə bərabərdir. Ona görə yazmaq olar ki, x bərabərdir. Olacaq elə 108. Deməli, biz x-i tapdıq. X oldu bizdə 108. İndi gətirib x-in 108 qiymətini burada yerinə qoyub tapa bilərik. Ki cəm nəyə bərabər? 4-də 7 vurulsun 108. 108 ilə 4 gedəcək. Burada qalacaq 27. Bu da eləcək 189. Deməli, 189 olacaq. Bu şəkildə. Yəni, ədədlərin cəmi olacaq. Həll etdik. Sonra, məsələ nömrə 32. Bəli, 32 gəlir. Onu da həll edək bir dənəsi. Öncə bunu silmək lazımdır. Baxaq. Nömrə 32. Gəlin baxaq. Deyilir ki, n böl 12 yazdıq, virgül. N böl 18, n böl 10 ifadələri natural ədədlər olarsa, n-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Deməli, bunlar üçü də natural ədəddir. Bizdən yazaq. Bizdən soruşur n minimum tapılmalıdır. N böl 12, N böl 18, N böl 3'ün 10. N minimum tapılmalıdır. İndi ne yiyecek? Baxın. Eğer bunların üçü de naturaldırsa, onda belə çıxır ki, N 12'ye, 18'e ve ona tam bölünməlidir. Çünkü onda yalnız bunlar naturallar. Ve N'in biz küçük kıymetini aktarırız. Demek faktik olarak söhbət gedir 12, 18, 10'a bölünebilir. En küçük ədəddən söhbət gedir. Yazacak n minimum beraber olacak ekob mötərizədə 12, 18, 10. Bak be, şimdi 12, 18 ona ekob lazım. Biz düzlük dərhal da tapa bilərik. Gəlin siz isə vurğulara ayrılma metodundan istifadə edək. Sadə vurğulara. 2, 6, 2, 3, 3, 1. 18 ayrı 18 2 9 3 3 3 1. Sonra 10 2 5 5 1. Əvvəl təbii ki birinci növbədə əgər biz istəyiriksə ki əkobu tapaq, ortaq sadə vurğuları işarə etmək lazımdır. Ortaq sadə vurğuları işarə etdik. Digərləri heç birisi ortaq deyil artıq. Deməli götürəcək bir dənə ortaq vurul o heç. Sonra bir de ortak olmayan sadə vururlar. Bir tane 3 burada, 2 tane 3 burada, 2 tane 3 ortak değil. Sonra bir tane 5 ortak değil. Onu da qeyd etdik. Bir tane de 2 ortak değil. Bir tane de onu qeyd etdik. Bu olsun 2. Bu da beraberdi. Neçə elədi bu? 18, bu da 10. Elədi 180. Artık avtomatikdən bilinirdi ki 12-18'e çok 180'dir. İndi bizə lazımdır bunun rəqəmləri cəmini tapmaq. Biz en minimumu tapdıq. Rəqəmləri cəmində olacaq 1 plus 8 plus 0. O elədi 9. Bax belə 9 oldu. Həll etdik bunu da. Sonra 32 də əlavə olundu. İndi keçirik 39-a. Nömrə 39. Baxın. Nömrə 39. M natural ədədi üçün A bərabərdir. 4 vurulsun 3 üstü M plus 2. B də bərabərdir 12 üstü M'dir. Deyir, EBOB AB 108'dir. O da şərt də verilir.
Yani yazar EVOB AB beraberdir 108'dir. Diyor ki A ədədini tapın. Yani biz A ədədini axtarırıq ve onu tapacağıq. Necə? EVOB ortak sahada vuruların hasilidir. Biz ondan istifadə edə bilərik burada. Necə? Belə yazacaq. A bərabərdir. Biz 4'ü yazacağım 2'nin kvadratı. Vurulsun 3 üstü m plus 2. Sahada vurular. Görürsünüz ayarlı. İndi b'ni. B bərabərdir. Mən 12 üstü m'i yaza bilərəm ki 4 vurulsun 3'ün üstünde m. İndi bu 4'ü. Mən yaza bilərik 2'nin kvadratı vurulsun 3'ün üstünde m. Bu da beraber bunu yazacağım. 2 üstü 2m vurulsun 3 üstü m. Görüyorsunuz. Sağda vurulara ayrılmış. Gelin sağda vurulara ayrılışın altından xerç edeyim. Bakın. Bak bunlar sağda vurulara ayrılmış. Şimdi. EVOB ortak sağda vurulara hasil edilir. Gelin bakın. Burada 2 dənə 2'dir. Burada ise 2m sayda 2 var. Demek ortak olan 2'nin kvadratıdır. Yazdıq. Burada 3 üstü m plus 2'dir. Burada ise 3 üstü m'dir. Demek ortak olan 3 üstü m'dir. Bu EVOB'dur faktik olarak. Çünkü EVOB ortak olan sahada vurulan hasilidir. Ve o da bize verilir. Beraberdir 108'e. Yine 2'nin kvadratı olacak 4. Vurulsun 3 üstü m. Beraber olacak 108'e. Burada alacağız ki 3 üstü m beraber olacak 27'ye. Sonra arkasını buradan yazaq. 3 üstü m. 27 olacak 3'ün kubu. Burada da alacağız ki m beraberdir 3'e. Bax belə. M oldu 3. M'in 3 kıymeti yazdıq. İndi bizden m'i yok axı. Bizden a'nı soruşur. Ona göre getirip onu burada yerine koymak lazımdır. Ben ona göre bak, bu sətri sileceğim. Ve a'nın kıymetini aşağısından yazacağım. A beraberdir. 4 vurulsun 3'ün üstünde olacak 3 plus 2. Bu da beraberdi. Böylece 4 vurulsun 3'ün üstünde 5. Bu da beraber olacak 4 vurulsun 243. 4 243'e vuran diyecek 972 diyecek. Demek 972 hal olundu. 972. Belə. Sonra devam edirik. Mesela nömrə 40. Onu da həll edək. Nömrə 40. Nə deyilir? Deyir ki, cəmi 63 ve en büyük ortak böləni 9 olan iki natural ədədin ortak olmayan sahada vurğuların hasilinin en büyük qiymətini tapın. Cəmi 63. Nə deməkdir bu? Baxın. Cəmi 63 isə yazacaq A plus B bərabərdir 63'e. EVOB isə yazacaq EVOB AB beraber olacak 9'a. Deyir ki, ortak olmayan sahada vurulan hasilin en büyük kıymetini tapın. Yani söhbətindən gelir. S maksimumdan gelir söhbət. S maksimumu tapmaq lazımdır. Gəlin baxaq. Aha. Eğer EVOB 9'dursa, 9'u sahada vurulan hasilin şəkildi yazsınız, bu olacak 3 vur 3. Deməli, onda biz belə bir fənd işlədə bilərik burada. Baxın, A ve B'nin, necə deyərlər, sahada vurulara ayrılma sütunların yazsa, burada 2 dənə 3 ortak olacak ve başka da ortak olan heç bir vuru ola bilməz. Yəni, elə ola bilməz ki, burada 2, burada da 2 olsun. O da bu dəyişəcək, bu 9'dur. Digər tərəfdən, bunun sahada vurularının içərisində 7 ola bilmir. Niyə? Çünki burada 7 olsa, 3 vur 3, 9 vur 7, 63 eləyəcək. Bu da sıfırdan fərqlidir. Cəm 63 verməyəcək onda.
Deməli, bunun vurğuları ibarət ola bilər 2-dən, 3-dən və 5-dən ibarət ola bilər. Digər tərəfdən. Burada indi 3 və 5 olsa, burada olacaq 27. Bax, təsəvvür edin ki, burada 3-dür, burada 5-dir. 27, 45. Onların cəmi 63 vermir. Amma belə olsa məsələn, olsa burada 2, burada olsa 5. Yəni belə yerdə bir dənə sütun kimi çəkək. 2 və 5. Bax, belə olsa ola bilər. Baxın. Doğrudan da. Burada elə də 18. Burada elə də 45. 18 plus 45 63 verir. Digər tərəfdən belə bir halda var. Baxın. Baxın. Məsələn, yazma olar belə. Baxın. 2, 2 və 3. Belə bir variantdan baxın. 3 vur 3, 9. Vur 2, 18. Vur 2, oldu 36. 3 vur 3, 9. Vur 3, 27. 36 ile 27'nin cevabı yine 63 seviyesi. Demeli, variantın biri 2 ve 5'ti. O birisi de 2, 2, o birisi de 3'tü. Şimdi orta olmayan sağda bunlar hasili. Bu hal için. S1 diye de beraberdir. Olacak 2 vurulsun 5. 2 vurulsun 5 eləyəcək. Orta olmayan sağda vurulan hasili bu hal için ise olacak 2 vur 2 vurulsun 3. Olacak S2. Bu beraber olacak. 4 vurulsun 3. Oldu 12. Yani bu bağı vurduklar birbirine. Yine bizden S'nin maksimum kıymetini soruşur. S maksimum beraber olacak 12'ye. Hallettik. S maksimum oldu 12. Sonra devam edelim. 40'ı da hallettik. Növbəti sual gəlir bizdə 41. Deyəsən o var idi, siyahıda səhv etməsə var idi. Bəli, nömrə 41. Davam edirik. EBOB n kvadrat plus 6n bir de 8n kvadrat plus 10n beraberdir 20'ye. Bir ekop n kvadrat plus n bir de n kvadrat plus 3m. Aha. EBOB'u bunların verilib 20. Bizdə rəkobun soruşur. İndi biz nə edəcəyik burada? Baxın. Biz belə eləyə bilərik. Baxın, burada 8n kvadratı və 6n-dən 2n-i mötərizə xaricinə çıxarmaq olar. Eyni şeyi burada da etmək olar. Onda yaza bilərik biz belə. EBOB mötərizədə 8n kvadratı plus 6n'de 2n'i mötərizə xaricinə çıxartsa oldu nə? 4n plus 3. İndi burada hər ikisində 2n'i mötərizə xaricinə çıxartsa olacaq 2n. Mötərizə xaricinə çıxsa olacaq 4n plus 5. Bu da bərabər olacaq 20'ye. Görürsünüz. 2n çıxdı mötərizə xaricinə. İndi bu 2n-i çıxardacaq EBOB-un qabağına. Bunu edə bilərik. Bu xassə haqqında danışmışdıq. EBOB mötərizədə olacaq 4n plus 3 nöqtəli vergül. Olacaq 4n plus 5 bərabərdir 20-yə. İndi baxırıq. Baxın bu ifadəyə. Bax. 4n plus 3. 4n həmişə cüt ədəddir. 4n plus 3 isə bu tək ədəddir. Bu ədəd tək ədəddir yazaq. 4n plus 5 bu ədəddə tək ədəddir. Amma maraqlı odur ki, bunlar ardıcıl tək ədədlərdir. Görürsünüz, bu arada fərq 2-dir. Ardıcıl tək ədədlərdir, görürsünüz. Ardıcıl tək ədədlərin əmrunu biz bilirik. Ardıcıl tək ədədlər qarşılıqlı sadə ədədlərdir. Onların əmrunu 1-dir.
Onda nə olacaq? Onda olacaq 2n vurulsun 1 bərabər olacaq 20-yə. Buradan 2n bərabər olacaq buradan 10-a. Görürsünüz, n-i tapdıq. N oldu 10. İndi baxın. İndi keçirik bu sual davam etməyə. Mən bu sətri siləcəm mənə mane olmasın. Bərabər. İndi burada da belə etmək olar. Bu ikisindən eyni çıxarmaq olar. Yazmaq olar əkli ol. Düzü çıxarmamaq da olar, amma çıxarmaq daha əlverişlidir. N plus 1 nöqtəli vergül. Burada N çıxacaq mötərizə xaricinə. Olacaq N plus 3 bərabər. İndi qalsın, ikisindən də N-i çıxartsaq qabağa olacaq N vurulsun əkob N plus 1 N plus 3 bax belə indi N-in yerinə artıq 10 yazmaq var bərabərdir N-in yerinə 10 yazdıq burada olacaq 11 burada olacaq 13 olacaq əkob 11 və 13 belə bərabərdir 11 ilə 13 qarşılıqlı sadələrdə onların əkobu onların hasilidir 10 vurulsun 11 vurulsun 13 bu eləcə 143 olacaq 1430 olacaq deməli 1430 məsələnin cavabı olacaq 1430 Sonra devam edirik. Misal nömrə 46. Bak 47 fərq etməz. 47. Üzr istəyirəm. 2 ardıcıl cüt ədədin əkobu və əbobunun cəmi 422 olarsa, onlardan ən böyüyünü tapın. Deməli, 2 dənə ədəddir. Bu birinci ədəddir. Bu ikinci ədəddir. Düzdə, biz cüt ədədlərin birinə 2n deyib, o birisində 2n plus 2 də deyə bilərik. O da ola bilər əslində. Yəni, o Belə baxanda o səhv deyil. İçinsiz gəlin elə deyək. Elə də demək olar. Yəni, ədədlərin birinə deyək 2N. Cüt ədəd daha söhbət gedir. O birisə də olsun 2N plus 2. Bunlar belə cüt ədəd. Ardıcıl cüt ədədlərdir. Baxalım. Əslində, belə də demək olardır. Məsələn, siz birinə X desəz, o X-ı cüt nəzərdə tutsaz, onda o birisi X plus 2 olacaq. Elə də demək olar. İndi bu ədədlərin əbobu ilə əkobunun cəmi 422-yə bərabərdir. Gəlin yazaq. Yazaq ki, əbob 2N 2N plus 2 üstə gələ əkob 2N 2N plus 2 Bu da bərabərdir. Bu da bərabərdir. 422. Onlardan ən böyüyünü deyə tapın. Gəlin baxaq. Nə etmək olar? Birincisi, fikir verir. Buradan belə bir şey bilmək olar. Ümumiyyətlə, indidən. Bunların hamısının Dan 2-ni birbaşa əbobun da eyni əkobuna qabağına çıxarmaq olar. Baxın, bu ifadə ki var, burada 2-ni mötərizə xaricinə çıxartsaq, burada olacaq n plus 1. Burada da eynilən 2-ni mötərizə xaricinə çıxartsaq, bax burada, olacaq n plus 1 mötərizədə. Görürsünüz, 2 ortaq vuruldu, çıxarmaq olar həmsində qabağa. Yazmaq olar 2 vurulsun əbob, n
N plus 1. Bax belə. Üstə gələk. 2 yenə qabağda ki çıxdı. Əkob. N plus 1. Bərabərdir 422. İndi N plus 1 bunlar ardıcıl ədədlərdir. Ardıcıl ədədlərin əbovu 1 ola bilər yalnız. Baxın 12, 13, 28, 29, 42, 43 əbovu 1-dir bunun. Deməli əbov bizdə 1-dir. Çünki onlar qarşılıqlı sadə ədədlərdir ardıcıl ədədlər. Digər tərəfdən ardıcıl ədədlər qarşılıqlı sadə olduğu üçün əkobda məlumdur. Əkob onların hasilidir. N vurulsun, N plus 1-dir. Onda olacaq belə. Gəlin, hər iki tərəfi də 2-yə böləyək. Baxın, bu da 2-yə böləcək, bu da 2-yə böləcək, 422 də 2-yə böləcək. Olacaq burada 1, üstə gələk N vurulsun, N plus 1 bərabərdir. 422 olacaq, 211. Bax belə. Əgər vurub açsaq, onda olacaq N kvadrat. Üstə gələk N, 211-i də bu tərəfə getirəcək. Orada 1 də var. 1 çıx 211 edəcək, minus 210 bərabər 0-a. Bu oldu N-ə nəzərən, necə deyərlər, kvadrat təlli yol. İndi, biz faktik olaraq bu kvadrat təlliyi həll edə bilərik diskriminantdan. Mənə gəlir ki, biz Viet kəriminə də bunu tapa bilərik. Baxın, gələk. Yuxarıdan Viet kəlimi yazaq və biraz düşünək. Deməli, çevirmiş kvadrat tənlikdir. Köklərin cəmi, yəni N1 üstə gələk N2 bərabər olacaq mənfi 1-ə. Digər tərəfdən hasili isə N1 vurulsun N2 isə N işarı ilə sərbəst ədədə bərabər olmalıdır. Mənfi 210-a. Bu iki şərt təbii ki, eyni zamanda ödənməli. Cəmi mənfi 1 hasili isə mənfi 210 olmalıdır. Yəni, baxaq. Biz əslində bunu düşünüb tapa bilərik. Necə tapa bilərik? Baxaq. Əslində 210, 21 vur 10-dur. Onu yazmaq olaraq 3 vurulsun 7, vurulsun 2, vurulsun 5. Aha. Açıq aşkar görsənədir ki, burada ola bilər necə? 14, 15. Baxın, 14-ü istəyirsiniz. 2 vur 7, 14. 3 vur 5, 15 eləyir. Deməli, ola bilər belə olsun. M1 bərabər olsun 14-də N2 bərabər olsun nəyə? Mənfi 15-ə. Həqiqətən, baxın, 14 nə? 14-dür. 14 nə? Mənfi 15-incə mənfi 1 eləyir. Hasili isə mənfi 210 eləyəcək. Bunun hər şey düzdür, başqa sözlə desək. İndi, mənfi 15 ola bilməz, N natural idi. Ona görə N olacaq 14. N 14 olacaq. İndi əgər 14-dürsə N, qayıdırıq indi ədədlərə. Birinci ədəd 2N idi. 2N. Onda bu bərabər olacaq. N 14-dürsə olacaq 28. Avtomatik ardıcıl olduğu üçün o birisi avtomatik olacaq 30. Bizdən deyəsən, ən böyüyü soruşurdu. Ən böyüyü olacaq 30. Bir dəni dəqiqləşdirək. Bəli, bizdən ən böyüyü soruşurdu. Ona görə ən böyüyü 30 olacaq. Bax, belə. Sonra, davam edirik. 30. 47-ni də həll etdik. Sonra. Baxaq, bir-bir. 67 var. 67-ni artıq eləmişəm, onu etməyəcəm. 70 var 67-dən sonra. 70, bə, o 70-ə yücə eləmək lazımdır. Gəlin, baxaq 70-ə. Nömrə 70. Ölçüləri 45 cm və 54 cm olan, düzbucaqlı şəklində olan kafellərdən istifadə etməklə, yeni tikiləcək evin bir otağının döşəməsinin kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən azı neçə metr olmalıdır?
Ölçüləri 45 cm və 54 cm olan düzbucaqlı şəklində olan kafellərdən istifadə etməklə yeni tikiləcək evin bir otağının döşəməsinin kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən azı neçə metr olmalıdır? Gəlin, həmin o kafeli çəkək. Bir dənəsini əli çəkək. Belə bir kafeli. Onu ştirikləyək. Ölçüləri 45 cm və 54 cm. Bura olsun 45 cm və 54. Onun tərəfin uzunluğu deyir, ən azı neçə metr olmalıdır. Nə deməkdir bu? Kafelləri yanaşı qoymaqla düzürlər. Otağın döşəməsindən söhbət gedir. Otağın döşəməsinin kvadrat olması lazımdır. Deməli, indi bax təsəvvür edin. Bu kafelərin eynisindən biri gətirib bunun aşağısına qoyuruq, söykəyirik desək daha yaxşı olar. Sonra birim buradan, davamın qırıq-qırıq xəttinə və bu davam edir də sözsüz. Burada da eyni ilə aşağıya doğru da davam edir və s. İndi bizə lazımdır ki, döşəmə kvadrat olsun. Təsəvvür edək ki, baxın, görün nə alacaq. Burada 45 cm, burada 45 cm, burada 45 cm, burada olacaq 45-in tam misilləri olacaq, bax bunun uzunluğu. Gəlin o uzunluğu işarə edək. Təsəvvür edək ki, buradan burakı uzunluq gəldi, çatdı. Olacaq 45 vurulsun x. Burada isə olacaq təbii ki, yəqin mənsiz düşərdik görürsünüz ki, bu olacaq buradan bura kimi uzunluq. Olacaq 54 vurulsun y. 54 vurulsun y. İndi bizə əgər kvadrat olması lazımdırsa, onda 45x 54y-ə təbii ki, bərabər olmalıdır. Gəlin yazaq. 45x bu bərabər olacaq 54y-ə. Hər tərəfi burada əgər biz 9-a bölsək, orada olacaq 5x bərabərdir 6y-ə. Aha, bizə deyirdi ki, tərəfin uzunluğu ən kiçik olması üçün, yəni 45x özünün ən kiçiyin olmalıdır. Eynən 54y-də. Deməli, belə çıxır ki, biz bu bərabərliyi ödəyən x və y-i mümkün qədər kiçik qiymətini tapmalıyım. Buradan açıq-aşkarı görsənəni gözləyəm, mən bir də təkrar edirəm burada. Buradan istəyirəm yazam, açıq-aşkarı, böyük yazam hətta. X və y ikisi də natural ədəddir. Onda x bərabərdir 6, y bərabərdir 5, bu təlliyin təbii ki, həll olacaq. X-ın 6, y-in 5 qiyməti. Yəni, ən kiçik bəli, ən kiçik x. Hətta mən deyərdim ki, x minimum yazsaq daha yaxşı olar. X minimum, bu da olacaq y minimum. 6 və 5. Onda tərəfin uzunluğu nə qədər olmalıdır? X minimum yerinə burada 6 yazmaq lazımdır. Gəlisə, tərəfin uzunluğuna bura yazaq A bərabərdir. Burada da yenə A bərabərdir. Çünki burada söhbət kvadratdan gedir axı. A minimum bərabər olacaq 45 vurulsun x minimum. X minimum da 6-dır. Olacaq 45 cm hətta yazaq vurulsun 6. 6-nı 45 cm-ə vurandırıyacaq 270 cm. O da bərabər olacaq 2,7 metr olacaq. 2,7 metr. Bax belə. Sonra davam edirik.
Məsələn, nömrə 74. 73 və 74. Fərq 74-ə baxa bilərik biz. Yazaq 74. Həm baxaq. 74-ə. Ölçüləri 75 metr, 90 metr və 90 metr olan üçbucaq şəklində bağın ətrafına onun sərhədləri boyunca künc nöqtələrindən başlayaraq bir-birindən bərabər məsafələrdə olmaqla ağaclar əkilməlidir. Bunun üçün ən azı neçə ədəd ağac lazımdır, deyir. Deməli, üçbucaq formalı bir bağdır. Bu bağ deyib da. Bəli. Hasar çəkilib. Oza. Bağın ətrafına onun sərhədləri boyunca. Hasar harmanıma gəldi bilmem. Hasar deyil. Sadəcə burada perimetr necə deyərlər boyunca. Yaxud da ki, sərhəd boyunca ağaclar əkilib, küncdə də əkilməyə şərt daxilində. Belə deyək də, burada deməli, bura verilib 90 metr, bura verilib 90 metr, aşağısı 75 metrdir, verilib belə. Əla. Deyir ki, bunun üçün bərabər məsafələrdə deyir, əkilir özdə ağaclar. Bunun üçün ən azı neçə ədəd ağac lazımdır? İndi baxın, ağaclar necə əkilir? Məsələn, biri əkildir burada, künclərdə olsun əkiləcək, onların şarəliyində. Baxın. Sonra bərabər məsafələrdə əkilir. Məsələn, burada bərabər məsafələrdə ağaclar əkilir. Məsələn, bu nöqtələrdə əkilir. Sonra məsələn, burada həmin məsafələr, eyni məsafələrdir. Ağaclar əkilir və s. İndi bizə lazımdır ki, ən az sayda ağac əkək bura. Onda ən az sayda əkmək üçün bu məsafələr mümkün qədər böyük olmalıdır. İndi məsələn, təsəvvür edin ki, 90 metr məsafədir. Biri var ki, hər 10 metrdən bir ağac əkirsiniz. Biri var hər 15 metrdən bir ağac əkirsiniz. Onda təbii ki, 15 metrdə ağacların sayı az olacaq. Deməli, onda biz onda belə çıxır ki, bunu mümkün qədər böyük hissələrə bölməliyik. Özə bərabər hissələrə. Bunu da mümkün qədər hissələrə bölməliyik, böyük hissələrə. Bunu da mümkün qədər böyük hissələrə bölməliyik. İndi. Oldu. İndi bizə onda nə lazımdır? 90 və 75-in bölünə biləcəyi ən böyük ədəd lazımdır. Ki, o ən böyük ədəd neçədir? Çünki hər ikisinin niyə görə bölünə biləcək? Çünki hamısı üçün bu məsafələr eynidir. 75 üçün də 90 üçün bu məsafələr eyni olmalıdır. Ona görə gəlin, əbob 90 və 75-i tapaq. Bunun üçün sadə vurğuları ayıracaq. Hətta biz sadə vurğuları məncə ayırmadan tapa bilərik. Avtomatik alınır ki, 90 və 75-in əbobu avtomatik alınır ki, bu 15-dir. Aha, deməli, 90 və 75-in bölünə biləcəyi ən böyük ədəd 15-dir. Deməli, onda nə alınır? Alınır ki, biz burada hər 15 metrdən bir ağac əksək, burada say minimal olacaq. Eyni şey də buradadır. Hər 15 metrdən bir ağac əksək, çünki bərabər sizlərə bölürək, onda say minimaldır. İndi, belə deyilə, əgər hər 15 metrdən bölsün, 90-a 15-ə böləndə 6 düşür. Deməli, nə alınır? Deməli, bu 6 hissiyə bölünməli olacaq, belə çıxır. 6 hissiyə bölünməlidir. Əgər biz bu parçanı 6 hissiyə bölmək istəyiriksə, onda onu 5 yerdən kəsməliyik. Eyni şey də buradadır. İndi burada 75-dir, düz deyil. Hər 15 metrdən bir ağac əkmək lazımdır. 75-ə 15-ə böləndə düşür. Bir dəqiqə mən düz bölmədim elə bura.
Düz bölüm. 70'i 15'e kadar düşür 5 defa. 5 defa düşürsə, deməli onda belə çıxır ki, bunu 5 yerə bölmək lazım olacaq. Hər 15'i 5 yerə bölmək istəyiriksə, bunu kəsməliyik 4 yerdən. İndi. Bir də küclər var təbii ki. Yəni çünki hər kəsim yeri ki var, məsələn, burada eləm ki, kəsdiniz, buradan kəsdiniz. Hər bir kəsim yerində eləm ki, ağac əkirsiniz siz. Hər bir kəsim yerində ağac əkirsiniz. Ona görə burada 5 ağac əkiləcək, küclərə saymır. Burada da 5, burada da 4. Onda əkilən ağacların minimal sayını tapmaq üçün yazmalıdır. 5 plus 5 plus 4. Bir de üstüne gelirsin küclerdeki. Yani üstüne gelir 3. Olacak 10. Cevap olacak 17. Demek ki böyle çıkır ki cevap 17 olacak. Bir de tekrar edelim. Her 15 metreden bir ekilecek ağaçlar. 15 metreden bir ağaç ekilecekse burada. Demek ki böyle çıkır ki bura bölünmelidir 6 hissiye. Hər 15 metrdən 6 hissəyə bölünməlidir. 6 dənə 15'lik var orada. Onda 6 hissəyə bölmək üçün bunu 5 yerdən kəsirik. O kəsim yerlərin hamısında ağac əkiləcək. Bir de üstünə küncləri gəlir yaxında ki, qarışmasın. Oldu 17. Belə, həll etdik bunu da. Sonra cavab oldu 17. 74-ü də həll etdik. Sonra gəlir 77. Gəlin 77-yə baxaq. Ne olacak? Bir dakika. Bir dakika. Aha. 77. Deyir ki, 0 kiçiydi A, kiçiydi B'di. Deyir, əkob A faktorial B faktorial. Üstə gələk əbob əbob A faktorial B faktorial. Bərabərdir 3-ə. Olarsa AB deyir hasili tapın. AB hasilini tapın. İndi məsələn düzdür. Burada məsələn mən elə burada baxan ki matematik deyirəm burada. Məsələn A faktorial burada 2 olacaq deyə B faktorial 1 olacaq. Doğrudan da 2 ilə 1-in əkobu 2 verir, əbobu isə 1 verir. Cəm olacaq 3. Amma biz gəlin ümumi yolla onu axtarmağa çalışaq. Baxın. Əgər A B-dən kiçikdirsə, onda biz B-ni belə yaza bilərik. B-ni yazarıq bərabərdir. Hansısa bir vuruq, daha B faktorialı. B faktorial, yəni aydın yazaq. Ya bu trendlər görsünlər, yaxşı baxın. B faktorial bərabərdir. Hansısa bir vuruq vurulsun A faktorialı yazmaq olar. İndi biz B faktorialı bu qiyməti bunu gətirib burada yerinə qoya bilərik. Onda olacaq əkob. Yazıram əkob. Olacaq A faktorial. Olacaq X vurulsun A faktorial. Üstə gələk əbob. Olacaq A faktorial. Olacaq X vurulsun A faktorial. Bərabərdir 3-ə. Onda olacaq A faktorial, A faktorial görsün ortaq vuruldu burada. Elə deyir, A faktorialı çıxarmaq olar əkobun qabağına. Yazmaq olar A faktorial. Nə qalacaq onda? Olacaq vurulsun əkob. Mötərizədə 1 nöqtə vergül X. Üstə gələk. Burada A faktorialı çıxartsaq. Çıxardırıq. Vurulsun əbob. Mötərizədə 1 nöqtə vergül x bərabərdir 3-ə. İndi baxın. 1 ilə x elə deyir. 1 ilə x-in əkobu o bərabərdir bizdə x-a.
Olacaq X vurulsu A faktoriyal. Gəlin sizə yazaq ki, aşağıdan abituriyentlərimiz görəndə problem olmasın. X. Əbob 1 ilə X-in əbobu isə olacaq bizdə 1. Olacaq X vurulsun Üstə gələk. A faktoriyal bərabərdir 3-ə. İndi. A faktoriyalı mötərizə xaricini çıxarmaq olar. A faktoriyal birisi natural ədəddir. X plus 1 bərabərdir 3-ə. Buradan A faktoriyalı tapmaq olar. A faktoriyal bərabərdir. 3 bölünsün. X üstə gələk 1-ə. Aha, indi baxın. A faktoriyal natural ədəddirsə, 3x plus 1-ə tam bölünməlidir. X plus 1, 3-ün də bölənləri 2 dənədir. Biri 1-dir, biri isə 3-dür. Dövbə, 2 natural ədədlərdən gedir. 1 və 3-dür. Amma maraqlı olan nədir, bilirsiniz mi? Maraqlı olan ki, x plus 1, bax bu ifadə ki var ha. Bu ifadə 1 ola bilməz. Çünki x plus 1 1 olsa x 0 olacaq. X 0 ola bilməz baxın burada. Burada iddən hətta o şərti də kəsmək olar ki, x 0-dan fərqlidir. Məcburən x plus 1 bərabər olacaq 3-ə. Onda nə qalacaq? Baxın. Əgər x plus 1 3 olsa, onda yazalım siz burada. X plus 1 məcburən 3 olacaq. X bərabər olacaq 2-yə. Bu belə. Digər tərəfdən x plus 1-in yerinə 3 yazsanız, alınır ki, A faktorial bərabər olacaq 1-ə. Buradan alacaqsan ki, A bərabərdir 1-ə. İndi A 1-dir, x 2-dir. Onda B faktorialı yazmaq olar. B faktorial bərabərdir. Olacaq 2 vur 1. Çünki 1 faktorial 1 verir. 2 vur 1 elə 2 oldu. B faktorial bərabər olacaq 2-yə. Onda B də bərabər olacaq 2-yə. Deməli, A 1-dir, B də 2-dir. Mən bayaq da onu demişdim. A 1-dir, B də 2-dir. Bizdən indi A vurulsun, B nə soruşur? A vurulsun, olacaq 1 vur 2. Bu da bərabər olacaq 2-yə. Bax belə. Sonra davam edirik növbəti sualla. Məsələn, nömrə 81. Bir dəqiqə baxaq. Deməli, son iki məsələdən söhbət eləyəcək. Biri olacaq onun 81, o birisi də olacaq 90. Belə, 81 və 90. Digərləri isə artıq oxşar suallardır. Onları artıq abituriyentlərimiz özü həll etməlidir. Baxaq. Sıra nömrə 81. Traktorun ön və arxa təkərləri radiusları 2 metr və 3 metr olan dairə formasındadır. Əgər bu təkərlər üzərində olan A və B nöqtələri yerlə təmasda olarkən traktor hərəkətə başlayarsa, ən azı neçə metr yol getdikdən sonra ilk dəfə A və B nöqtələri yenidən eyni anda yerlə təmasdalar? Başa düşürəm. Məsələn, deyəcəksiniz ki, əvvəlin axırını oxuyuruq, əvvəli yadımızdan çıxır. İndi biz bunu yavaş-yavaş analiz edəcəyik. Gəlin, təkərləri çəkək, burada şəkil də verilib. Baxın, bu asfalt, necə deyərlər. Təkərlərin mərkəzləri. Bu birincinin radiusu. Bu deyək R1. Bu ikincinin radiusu. Bu deyək R2. A və B nöqtələrində qeydləyik. Bax, bu nöqtə A nöqtəsidir. Bu nöqtə də B nöqtəsidir. İndi, radiuslar verilir. 1-2 metr, təbii balaca olsun 2 metr, R1.
Bərabər olacaq 2 metr. R2 isə olacaq 3 metr. Bunlar bizə verilib. Əgər təkərlər üzərində A və B nöqtələri yerlə təmasda olarkən traktor hərəkətə başlayarsa. Ta ki, bilim, traktor təzəvvürlük hərəkət edir bu istiqamətdə, təkərlər də fırlanır da təbii ki. Aha. Ən azı neçə metr yol getdikdən sonra A və B nöqtələri yenidən eyni anda yerlə təmasda olurlar. Yenidən eyni anda. Baxın. Elə bir ki, baxın, indi bunlar yerlə təmasdadırlar. Bizə lazımdır ki, traktor neçə metr, bax, bu andan etibarən, traktor neçə metr yol getdikdən sonra, ən azı neçə metr yol getdikdən sonra, A və B nöqtələri eyni anda yenə yerlə təmasda olacaqlar. Biz onu tapacaq. Necə? Birincisi, A və B nöqtələri ki var, bu nöqtələrin ikisinin də yerə nəzərən sürəti sıfıra bərabərdir. Bu yerə nəzərən bu nöqtələr tərpənmir. A və B nöqtələri. Bunu ispat eləyəcəyik biz vaxtilə fizika dərslərimizdə, amma hələlik bu haqda danışmıram. Danışacağım nədir? Məsələn, əgər tutaq ki, traktor əgər 30 km saat sürətlə hərəkət edirsə, yəni başqa sözlə təkərin oxları 30 km bölünsə saniyə saat sürətlə hərəkət edirsə, onda A və B nöqtələri də ikisi də oxa nəzərən 30 km bölünsə saat sürətlə hərəkət edirlər. Yəni elə bir ki, belə deyək. Siz avtomobilin içərisindəsiniz, traktor olmasın. Avtomobilin və sükanın arxasındasınız və görürsünüz ki, speedometr 30 km saat göstərir. Onda həmin o təkərlər ki var, onlar sizə nəzərən, təbii ki, sizə nəzərən təkər irəliləmə hərəkəti icra eləmir sözsüz. Təkər o ətrafında fırlanır. Bax, onun kənar nöqtəsinin fırlanma sürəti, yəni asfaltla toxunduğu nöqtənin fırlanma sürəti 30 km saat. Həmişə. Sözün açığı, mən bu sübut deyə bilərəm. Necə? Təsəvvür edək ki, indi siz sükan arxasında deyilsiniz, sadəcə sükan arxasında oturan adamın yanındakı oturacağı oturmuşsunuz. İndi, baxırsınız ki, speedometr 30 km saati göstərir. Pəncərəni açırsınız, baxırsınız asfalta. Asfaltda sizə nəzərən təbii ki, 30 km bölünsün saat sürətlər əks istiqamətdə hərəkət edir. İndi baxın, o təkərin ən asfaltla təmasda olan nöqtəsi ki var, o nöqtə asfalt və təkərçülü ortaq nöqtədir. Əgər asfalt sizə nəzərən 30 km bölünsün saat sürətlə hərəkət edirsə, deməli, həmin nöqtənin sürəti 30 km bölünsün saatdir. Çünki o nöqtə bir dənədir və ikisinə aiddir. Deməli, təkər öz oxa nəzərən 30 km bölünsün saat sürətlə fırlanır. Başqa cür ola da bilməz. İndi, bu maraqlı bir şeydir, ona görə dedim. Deməli, A və B nöqtələrinin birincisi oxa nəzərən. Yəni, deyək ki, O1-ə nəzərən də ola bilər bu, O2-yə nəzərən də ola bilər və s. O1-ə və yaxud da ki, O2-yə nəzərən sürətləri yazmaq lazım ki, O1 və ya O2-yə nəzərən sürətləri eynidir. Yəni, hər iki sürət V-dir. Onda, onu nə edə bilərik biz? Biz belə yaza bilərik. Bu, tutaq ki, ki, bizə lazımdır ki, neçə metr, ən azı neçə metr yol gedəndən sonra traktor A və B nöqtələri eyni zamanda yerlə təmasda olmalıdır. Təsəvvür edək ki, ona kimi fərz edək ki, bu M1 sayda dövr etsin. Bu isə, bu təkər isə dövr etsin N2 sayda. Onda A nöqtəsinin getdiyi yolu biz necə yaza bilərik? 2 pi vurulsun R1, bayağı bu çevrənin uzunluğudur, vurulsun N1, onun getdiyi yol. Əgər biz bu yolu sürətə bölsək, A nöqtəsinin sürəti də və B-nin sürətdə O1, O2-yə nəzərən V-dir. Bölsək V-yə, tapacaq ki, bu yola nə qədər zaman sərf oldu. Buna deyəcəyik biz T1. Elə də olacaq.
Sonra T2'ni de analoji olarak yaza bilərik. T2 beraber yazacak 2 pi R2 vurulsun R2 bölünsün V. Bax belə. İndi bizə lazımdır ki eyni anda yenə yerdən təmasda olsunlar. İndi burada bax eyni anda təmasdaydılar. Yenə eyni anda təmasda olması nə deməkdir? O deməkdir ki, hər ikisində bu yollara sərf olan zaman fasilələri eyni olmalıdır. Başqa cür ola bilməz. Ona görə T1 bərabərdir T2 yazmaq olar. Ondan olacaq, o da olacaq 2 pi vurulsun R1 vurulsun N1 bölünsün V. Bu da bərabərdir. Olacaq 2 pi vurulsun R2 vurulsun N2 bölünsün V. Görürsünüz 2 pi bölünsün V'ler gedəcək. Olacaq R1 vurulsun N1 bu bərabərdir R2 vurulsun N2. İndi R1 ve R2 verildi bakın. Onları yerine yazsak olacak 2N1 beraber olacak 3N2'ye. Yazdım. Onda bize lazımdır en azı neçə metr. Yani bunun en küçük kıymeti lazımdır. Onda N1 ve N2'nin minimum kıymetini tapmalı. Yazma olarak burada yazıram onu. N1 yazma olarak minimum beraber olmalıdır 3'e tabii ki. Natural ədədlər söhbət gedir. N2 minimum ise beraber olacak 2'ye. Onda eğer N1 minimumdursa demeli bu hasil minimumdu. Onda tapabiliriz biz L1'i. L1 minimum beraber olacak 2 pi R1 N1 minimum. Minimum beraberdir. Olacak 2 vurulsun 3 R1 bizde neçədir? 2 metrdir. Yazacağım 2 metr var yanında. N1 minimumda 3'tür. Olacak 6 vurulsun 6. Eləcək 36 metr. Demek en azı 36 metreden sonra artık yeniden eyinden temas da olacak. Eyni şey buradaki için de yazmalı. 6, 18, 22 de 2. Olacaktı o 36 metre. Yani en azı 36 metreden sonra tekrar yeniden temas da olacak. Çox vaxtı bu məsələni yalandan əbob çox tapmaqdan həll edirlər, amma həqiqətdə əslində elə deyil, aydındır. Həqiqətdə məsələn əsl həll yolu bax bu cür olmalıdır. İndi həm də ki əgər əbob çox tapırsınızsa müəyyən bir şeyə təbii ki əsaslanmalısınız. Yalandan onu tapmaq olmaz. Belə. Növbəti sual. Sonuncu sual 90 90. Yəni 90'a baxaq. Real necə həll olacaq? Nömrə 90. Gəlin indi. Əvvəl 90'ı həll etməmişdən əvvəl. Gəlin bir dənə 90'da bir tane diagram var. Şekle bir tane bakın. Ben onu çekmek istemiyorum. Yukarıda diagramı görürsünüz mü? Fikir verin. Orada esas defter sayına fikir verin. İndi məsələn şartını oxuyacaq. Defter sayı görürsünüz orada 36'dır. Bir dakika göstereyim. Bakın. Dəftər sayı. Dəftər sayı görürsünüz 36'dır. Baxın bu. Qələm sayı isə görürsünüz 60'dır. Biz bundan indi istifadə edəcəyik. Gəlin qayıdaq lövhəyə gedək. Aha. Oxuyuram. 30 şagird oxuyan 5A sinifinde əlaçı şagirdlerin her birine dəftər ve qələm dəstə hediye verildi. Hediye edilen dəftər ve qələmlerin sayılarına
sayıları diagramda göstərilib. Şagirdlərə eyni tərkibdə hədiyə dəsti verildiyi məlumdursa, bu sinifdə ən azı neçə şagird əlaçı deyil. Deməli, 30 şagirddir. Buradan yazıram. 30 şagirddir. Deməli, eyni tərkibdə, yəni deməli, məsələn, birinci şagirdə 2 qələm, 3 dəftər veriblərsə, ikinci şagirdə də 2 qələm, 3 dəftər. O birisi şagirdə də 2 qələm, 3 dəftər və s. İndi biz dedik ki, qələm sayı gördük ki, diagramda. Buna yazıram qələm. Qələm sayı açıq aşağı görünür ki, 60-dır. Belə yazıram onun şərti. Dəftər sayı isə 36-dır. Belə. Düz dərşik. İndi, baxın. Təsəvvür edək ki, hər şagird, indi belə deyək də, bizə axırda deyir ki, bizə deyir axırda, bir də oxuyum. Eyni tərkibdə hədiyə edildiyi məlumdursa, bu sinifdə ən azı neçə şagird əlaçı deyil. Nə eləmək olar? Əlaçı şagirdlərin sayı göstərək, məsələn, x-na. X olacaq əlaçı şagirdlərin sayı hal-hazırda bizim misalda. Bax, burada yazıram sizə. Əlaçıların sayı. Əlaçı olmayanlar isə olsun tutaq ki, y. Bu bərabərdir 30-a. Yəni, bu y-in içərisində 2 alan da var, 3 alan da, 4 alan da və əlaçı yoxdur. Əlaçı x-də ancaq. İndi buradan əgər biz y-i tapsa, y bərabər olacaq bizdə 30, çıxılsın olacaq x. Nə deməkdir bu? Əgər bizə lazımdırsa ki, elə deyək də, ən azı neçə əlaçı deyil, yəni, əlaçı olmayan şagirdlərin ən kiçik qiymətini tapmaq üçün bizə əlaçı olan şagirdlərin ən böyük qiyməti lazımdır. Doğrunda 30-dan nə qədər böyük ədəd çıxsaq, bu fərq o qədər kiçiləcək. Deməli, əgər biz y-i minimumunu tapmaq istəyiriksə, onda 30-dan çıxmalıyıq x-in maksimum qiyməti. Y minimumu tapmaq üçün 30-dan x maksimum. Deməli, biz y minimumu tapmaq üçün belə eləyəcəyik. Əlaçıların maksimal sayını tapacaq. Ki, o maksimal sayı nə qədərdir? Onun üçün nə eləyəcəyik? Baxın, x sayda əlaçıya bölüblər bunu. İndi təsəvvür edək ki, hər şagirdə A sayda qələm düşüb. Baxın, burada yazıram. A sayda qələm düşüb. B sayda da dəftər düşüb. Onda biz əgər 60-ı bölsək A-ya, hər şagirdə A sayda qələm düşüb axı. Ona tapacaq biz əlaçıların sayını. 60-ı böləcəyik A-ya. Eyni ilə 36-ını da B-yə bölsək, yenə əlaçıların sayını tapacaq. Həmin qiymətdir də bu yenə. İndi gəlin, bunların bərabərliklər istifadə edək. Olacaq 60 bölünsün A. Bərabər olacaq 36 bölünsün B. Əgər hər tərəfi 6-ya bölsək, onda burada qalacaq 6-ya da yox, biz 12-ya bölə bilərik. Burada qalacaq 5, burada qalacaq 3. Bunda olacaq ki, 3A bərabər olacaq 5B-yə. Digər tərəfdən, aha, bizə lazımdır x-in ən böyüyünü tapaq. X-in ən böyüyünü tapmaq üçün gəlir razılaşıb ki, A və B mümkün qədər kiçik olmalıdır. İndi bu təhliyə ödəyən A və B-nin mümkün qədər kiçik qiymətləri gəlin yazar. A minimum bərabər olacaq 5-ə, B minimum isə bərabər olacaq 3-ə. A minimum 5-dir, B minimum isə 3-dür.
İndi. Eğer A minimumu tapdıqsa 5. Onda X maksimumu tapa bilərik. Yaza bilərik ki, X maksimum bərabərdir. Neyini yəcək? Burada da tapmağa fərq yoxdur. 60'ı böləcək 5'ə. 60'ı böldük 5'ə. Necədir? 12. Deməli, 12 əlaçların maksimal sayıdır bu şərtlər daxilində. Maksimal sayı 12-dirsə, onda Y minimumu tapmaq olar. Ondan ötürü 30'dan 12'ni çıxmaq lazımdır. O da deyəcək 18. Deməli, əlaçı olmayanların sayı minimal sayı olacaq 18. Bax belə, əziz şagirdlər, müəllimlər, tələbələr, müəllimlər və şagirdlər. Bununla yekunlaşdırırıq məsələ həlli dərsimizi. Cuma yerəm nəsə öyrəndiniz? Sağ olun və sağlam olun.